Aprelin 26-sında Sinerji Baku Cycling Project Velosiped Komandasının təqdimatı keçirildi. Mərasimdə çıxış eləyən Azərbaycan Velosiped İdmanı Federasiyasının vitse-prezidenti Sahib Ələkbarov dövlətimizin başçısı İlham Əliyevin idmana diqqət və qayğısından danışdı. Bildirdi ki, bu qayğının nəticəsidir ki, bir çox idman növləri kimi velosiped idmanı da son vaxtlar öz dirçəliş dövrünü yaşamaqdadır. Son bir ildə federasiya tərəfindən velosiped idmanının populyarlaşdırılması, onun maddi-texniki bazasının gücləndirilməsi, beynəlxalq əlaqələrin genişləndirilməsi, habelə velosiped idmanının təbliği istiqamətində bir sıra tədbirlər həyata keçirilib. Həmin tədbirlər sırasında Azərbaycanın ilk peşəkar komandasının Sinerji Baku Cycling Project'in yaradılması xüsusi yer tutur. Komandamız cəmi 4 ay bundan əvvəl yaradılıbdır. Amma buna baxmayaraq indiyə qədər 5 beynəlxalq yarışda iştirak edib və demək olar ki, hər bir yarışda müəyyən mərhələlərdə qələbələr qazanmışlar. Bu bizə onu deməyə əsas verir ki, bu komanda gələcəkdə yaxşı nəticələr göstərə biləcək. Komandaya dünyanın çox təcrübəli velosipedçiləri və məşqçiləri, həmçinin yerli idmançılarla yanaşı Böyük Britaniyadan, Malayziyadan, Almaniyadan, Rusiyadan, Danimarkadan və bir sıra digər ölkələrdən peşəkar velosipedçilər cəlb edilib. Sonra Sinerji Baku Cycling Project komandasının beynəlxalq yarışlarındakı çıxışından bəhs eləyən video çarx nümayiş edildi. Sevinç İskəndərova, Talih Mahmudov, Qaryağdı Həsənov, Azərtac.